Salam, hər vaxtınız xeyir olsun dəyərli Azam İnşaatının izləyiciləri. Sumqayıt layihəsində ay yarım öncə bu evin gördüyünüz bu evin təməl tökmə prosesində məlumat vermişdim ki, ev bitməyinə az qalmış. Tam olaraq sizə ev haqqında məlumat verəcəm. Dəyərli izləyicilər, evlə zaborun arasında olan bu məsafə həm kombini biz oraya yerləşdirmişik müştərimizin sifarişi ilə. Kombi yeri ora təyin olunub. Və gördüyünüz kürsüdə bütün santexniki, elektriki xəttləri həmən bu kürsünün atılıb, səliqəli şəkildə. Və onu da sizə deyim ki, dəyərli izləyicilər, evin şkaturu tam olaraq vurulub, fasada hazır bir vəziyyətdədir. Daxil olaq evin otaqlarıyla, içəridə gedən işlərlə mən sizi məlumatlandırım. Dəyərli izləyicilər, bura gördüyünüz pilləkən hissəsi kermogranit vurulacaq. Tam şəkildə. Mərmər teksturalı kermogranitdir. Alınıb, hazır içəridə saxlanılır. Bura gördüyünüz 9-un 9-a tam olaraq 3 otaqlı, orijinal 3 otaqlı. Ağartma işləri görülür. Tavan alçıpanla yığılıb, hazır vəziyyətdədir. Yəni ağarmanın tam bitməyinə 5 gün vaxt qalıb. Dəyərli izləyicilər, bütün otaqlar qeyd edin ki, ağarma sistemi ilə təmin olunur. Bura sanitar qovşaq, dəyərli izləyicilər. Sanitar qovşağını gördüyünüz kimi divarları 60-ın 60-a mərmər teksturalı kermograniti vurulub. Tam olaraq birləşmə yerləri, dəyərli izləyicilər, bilmərəm düzdür. Ona görə ki, kermogranitin yaxşı çıxmanın səbəbi odur ki, divarlar düzdür. Gördüyünüz kimi bütün olaraq kanalizasiya sistemimizə hamısı yığılıbdır. Elektrik, santexnik işləri tam olaraq atılıb. Bir dənə burada qalıb nə işi? Laminatı qalıbdır. Divarların kağızları qalıbdır. Və sonda otağın qapıları tam olaraq bitirir. Bura mətbəxdir. Mətbəxin də hər bir şey, burada divarda gördüyünüz dəyərli izləyicilər, mətbəx mebeli olacaq. Bütün razatqalan yerlər təyin olunur. Harada nə olacaqsa hamısı qeyd olunur. Dostlar, bu qədər. Tam bitəndən sonra sonuncu olaraq, yenə də yekun olaraq mən yenə də məlumat sizə verəcəm. Ətraflı mən sizə göstərəcəm. Bizi izləməyi unutmayın. Kim ev tikmək istəyirsə bizim komandamıza müraciət edə bilər. Yəni xidmətinizdəyim. Diqqətinizə görə minnətdaram, sağ olun.